Sumqayıt şəhər ərazisində qətl hadisəsi törədilib, hadisə şəhərin 18-ci mikrorayonunda qeydə alınıb. 1976-cı il təvəllüdlü Ceyhun Rızayevin ailə münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla qayını Nicat Salahova xəsarət yetirərək qəsdən öldürməsi, daha sonra kimyəvi məhlul içərək özünü öldürməyə cəhd etməsinə əsasən şübhələr müəyyən edilib. Məlumata görə Ceyhun Rızayev həyat yoldaşı ilə boşanıb, daha sonra keçmiş qayını Nicat Salahova aldadaraq evlərinin yaxınlığına çağırıb. Mübahisə zamanı Ceyhun Rızayev üzərində gətirdiyi bıçaqla övladlarının və keçmiş həyat yoldaşının gözü önündə Nicat Salahova bir neçə bıçaq zərbəsi endirib. Nicat Salahov xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Ceyhun Rızayev hadisəni törədəndən sonra sirkə turşusu içərək intihara cəhd edib, polis müşayiəti altında xəstəxanada ona tibbi yardım göstərilir.